Türkiye'nin ilk prezidenti, görkemli dövlət xadimi Mustafa Kemal Atatürk'ün vefatının 77. il dönümü münasibetiyle gençler maraqlı bir flashmob təşkil ediblər. Türkiye'nin Hava Hərbi Qüvvələri Məktəbi bugünü öz kreativ ideyaları ile hayata keçiriblər. Tələbələr məktəbin karşısına toplaşaraq Atatürk'ün imzasını yaradıblar. Yüzlərlə gəncin katıldığı qeyri-adi flashmob sosial mediada büyük maraqla karşılanıb. Qeyd edək ki, 4 dəfə Türkiye prezidenti olan Mustafa Kemal Atatürk'ün adı tarixdə 100 ən yaxşı öyrənilən şəxsiyyətlər sırasına daxil edilib.